Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, Trigenta Septem kanalına qayıtmısınız. Mən Trigenta Septem, heç bir şey dəyişməyib bu bir həftə ərzində və sizinlə Sea of Solitude, Tənhalıq Dənizi oyununun yürüyüş çox belə emosional, çox mənalı oyun və oyunun ikinci fəsli Mixed Emotions, qarışıq emosiyalar. Xatırladım ki, bizim baş qəhrəmanın adı Kaydı, qızdı, çətin həyatı olub və bizim məqsəd bu dənizdə üzərək onun o çətin həyatı haqqında məlumat əldə etmək, necə deyərlər. Yəni Kayn problemlərindən şərik olmaq. Və o şarik bizi deyir ki, o tərəfə uçmaq lazımdır. O tərəfə uçmaq lazımdır. Saha tərəfə keçə bilərəm mən. Tak, burada keçid yoxdur. Xatırladım ki, çox dəhşə çətindir bu qayığı sürmək ya da ki mən tupoyam. Amma yəqin ki bizə mane olmayacaq bu oyunu oynamağa. Darvaza görürəm, darvazadan girmək lazımdır yəqin ki, amma darvaza bağlıdır. Darvaza içərdən bağlıdır. Deməli biz o darvazanı içərdən açmağın bir yolunu tapmalıyıq. Bu nədir? Pension, pensiya. Tak, qapı görürəm. Deməli qayığı burada saxlamaq olar. Böyük ehtimalla qapı da içərdən açılmalıdır. Ona görə də irəli. Və qayıqdan uzaqlaşan kimi yenə bütün atmosfer pozulur. Və atmosfer pozulursa, ümid dedim də, balıq da oradadır. O balığa üje nifrət edirəm, halbuki çox macəramız olmayıb, amma o balığı bir dənə sifatına baxın, rojasına baxın o balığın. Çox eybəcərdir, çox belə mənasızdır o balıq. Prosta sual. Get dan o, gedəsən sən. İndi bu burada fırlanacaq, mən də gəlib çata bilməyəcəm öz hədəfimə. Tak, birinci balığın davranışını analiz edək. Çünki mən bilməliyim, mən ora çatdıracam ya yox. Balıq laf belə o başda olanda mən çatdıra bilərəm, çünki o razbarat götürməyi var onun. Və mən də belə eləyirəm və davay, tez. Yenmədim, balıq yenmədim. Hala tullan bura, heç sağ. Arada su qalxıb düşür, onu da nəzər almaq lazımdır. Çünki su qalxa bilər, balıq da bizi yeyə bilər. Hə, vabşam, oyun haqqında bildiklərimə əsasən, daha doğrusu təxmin... Aha, bir dənə də vəhşi. Mənim də qarğadır, göyərçindir, göyərçin olsun, qarğadır. Gözlə, o monster, o çox tanış gəlir. Ala, monster nədir? Ala, monster da, şey, məxluq. Hə, deyir, o məxluq çox tanış gəlir, keytə çox tanış gəlir, yəqin qohumlarındandır kimsə. Hə, vabşam, aha, qapı orada, darvazanı görürəm. Darvazanı açmaq üçün hara getməliyəm? Vabşam, böyük ehtimal ki, o quşla gedib görüşməliyik. Aha, va görürəm, orada da şeyin üstünə çıxıb darvazanı açmaq olar məncə. Amma risk eləyirikmi ora düşməyə? Tak, düşməyə yer çox var, amma bilmirəm hara düşüm. Ətağa bilmirəm, fikirləşirəm. Hə, nə danışırdım? Hə, oyun haqqında bildiklərimə əsasən oyun emosiyalar haqqındadır. Yəni, burada gördüyünüz hər bir varlıq, hər bir eybəcər, nəm, quyruqlu, dişli olan hər şey hansısa bir emosiyanı ifadə edir. Hə, elə getmək olar. Və o balıq mənə elə gəlir ki, qorxu emosiyasıdır. Bilmirəm niyə. Quşu bilmirəm. O, birisi çıspağa var idi, o çıspağanı da bilmirəm, tak, bu belə.
Aha. Balık ardadır. Balık oralarda bir yerdədir. Balık hələ ki... Amma gələcək bizi yeməyə bu dəqiqə. Qapını açdıq axı, darvazanı açdıq. Hə, vabşəm, deyir qayığa qayıtmalıyıq. Qayığa qayıdaq görək nə olur. Ala, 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 qaranlıqdır. Hə. Ala, min, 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 həyəcanlanma, həyəcanlanma, qız. Töklər demiş. Bəb, bilsiz nə tərdir? Oyunda deyir ki, WASD ilə hərəkət edirsən, amma ASD ilə hərəkət edirsən, lazım olan yerlərə hərəkət eləmir. Tak, və bəşim, biz o tüstü, quşun tüstüsüdür yəqin ki. Belə başa düşürəm. Tak. A, o, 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 o. Bunlar da böyük ehtimal travmalardır, nə bilim, məntiqi belə düşünmüşəm. Salam. Sən nəsən belə? Sən qızı xatırladsan mənə. Ha, onu tanıyırsan? O da səni kimi parlaq və işıldayır. Məni ona apara bilərsən? Yola sala bilərsən? Xahiş edirəm. Şarik də qayda deyək ki, xahişini qayış edib bu oyunundan az. Yaxşı. Sən bu yeri tanıyırsan bir qadın deyir. Bu bizim sevimli kafemizdir. Neçə il bundan əvvəl. Hə, vabşim, Cavan Kane maması ilə danışıqdı, deyəsən sevdiyi kafedən keçmişik. Hə, vabşim, qız kafe haqqında danışır. Deyir, görəsən məni tanıyıb mənə pulsuz keks hədiyə eləyərlər, tort. Aha, bu abşim, Cavan Key anasından soruşur, deyir, atayla hər şey yaxşıdır, papa, papa ilə hər şey yaxşıdır. O da ki, deyir, hə, okeydir, zordur. Amma cavabı heç ürək açan olmadı, çünki səsindən tərəddüd hiss elədim və deyəsən, Key böyük bacı olacaq, çünki ikinci uşaq gəlir, mən belə başa düşdüm. Aa, cavanlıqdır, anası uşaq gözləyir, qardaş gözləyir, Key'in qardaşı gələsidir dünyaya. Aa, deyir, Şarik, sən el elədin onu işləyəm. Şarikin dünyadan xəbəri yoxdur. Aa, Şarik də orada, okey. Tak, balıq hara getdi? Step into the water, and I'll take you to her. Aa, balıqla danışırdıq. Key soruşur ki, filan adamı tanıyırsan. O da deyir, hə, çox yaxşı tanıyıram. Qızla balıq danışdı. Qız soruşdu ki, belə. Balıq dedi, elə. Bir dənə zil qutusunun üstünə duraq və balıq qaçdı yenə. Bax, balıq bizim iyimizi bilir, qıllı balıq. Babat ləvəngi çıxar ha, ondan o boyda balıqdan. Daha bilmirəm qılları nə dərəcə təsir edəcək, amma balıq yekə balıqdır. Haa, monstrə fokusdan deyir oyun. Yaxşı, tak, balıq ardadır. Deməli, qobdan baxaq ki, ara getmək lazımdır. Qarşı tərəfə tullanmaq lazımdır, görürəm. Işıq oradadır, balaca. Qarşı tərəfə tullanıb. Davay, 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 key, davay, davay, açıq. Ay, şükür. Adamı çox təzirdə saxlayır, ha, oyun. Bax, sizə deyim, çox təzirdə saxlayır. Deyirsən ki, vot-votdur da, yəni bu dəqiqə balıq dişləyəcək və mənə elə gəlir ki, balıq burdan keçəməyəcək. Dedim də keçəməyəcək. Allah, haradansa kuru-quruf gələrdə yəqin ki.
Düz dedim. Bak kuruk vurur gelir. Bak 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 fikir verin. Kuruk vurur balık. Ay seni bijok. Ay seni bijok. Kırıl buradan kırıl. Git. Davay. Bak bize hareket etmeliyik. Ha zibil yeşil orada. Balık ara gitti. Balık da kuruk vurur. Bundan ləvəngə pişirsən bir şəhəri doydurmaq olar. Of düz yeşin üstünə. Of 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 balıq da yanımıza. Bak şarik ara deyir ora. O qabağı deyir şarik. Baxma da mən elə baxmayı balıq. Düz altımızdan keçdi uğraşı. Bak mənə elə gəlir o yen oradan keçə bilməyəcək ona görə çox da şey eləmə balıq. Tak buradan hara? Biz çoxdan da putulka, quş belə şeylə ah. Deyən kimi tapdım. Aa deyəmən bu şəhərin necə göründüyünü unutmağa başlayıram. Tərk edilmişdən əvvəl və suyun altında qalmışdan əvvəl iki halı yadımdan çıxır deyir. Bu butulkada bizə mesaj yazan adam deyir onu. Mənə nədənsə elə gəlir ki, elə Kane özü də o mesajları yazan. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, yemə. Ay. Uf. Qıl idi ha, qıl idi. Atağa qıl idi. Maybe it will talk to me. Or kill me horribly. Kay deyir ki, mən o uçan varlıqla danışmalıyam. Ola bilər ki, o məni yeyəcək. Uçan varlıq hardadır bəs? Hə, orada. Aha! Çox qorxuludur. Əslində yox, quş elə də qorxulu görünmür. Daha çox yazıq olur, yəni belə yazıqdır. Ha, Kay mən dediyimi dedi. Dedi çox yazıqdır quş. Sırf bilirsiniz belə maraqlı olsun deyə bu bölümü, bu oyunu fəsil-fəsil çəkəcəm. Növbəti fəsilimiz üçüncü fəsil olacaq. Mən isə bu fəsili burada bitirirəm. Yəqin ki bu oyunu hər gün paylaşaram. Çünki oyun çox qısa alınır və yəni bölümlər və bu oyundan ötürü bir həftə gözləmək Ruslar demiş Nito'dur da yəni. Sağ olun dostlar, videonu like atmağı unutmayın. Kanala abunə olmağı da unutmayın. Kanal dostlarınızla paylaşın, dəstək olun. Ən əsas da özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə dək.